Bu il Ramazan bayramını fərqli qeyd etdi. Qalib ölkə kimi bayram namazı ilk dəfə işğaldan azad olunan Şuşa şəhərində qılındı. Bununla da Qarabağın incisi həm paklandı, həm də orada canını fəda edən şəhidlərin ruhu şad oldu. Bismillahir-rahmanir-rahim İşğaldan azad olunan Şuşa şəhərində 29 ildən sonra ilk dəfə Ramazan bayramı namazı qılınıb. Bayram namazından əvvəl Quran tilavət olunub. Bayram namazı Yuxarı Göv hərəğa məscidində Qafqaz müsəlmanları idarəsinin səlahiyyətli nümayəndəsi din xadimi Hacı Şahin Həsəninin imamətliyi ilə qılınıb. Allahü akbar. Bayram namazından sonra Hadşahin Həsənli xütbə söyləyib və dualar oxuyub. Bu gün bayram bayrama qarşıb. Çünki biz müqəddəs torpağımız olan Şuşamızda bayram namazı qılıırıq. Bu böyük bir tarixi hadisədir. Həqiqətən də uzun illər boyu bu günləri arzulamışıq. Bu günlərin həsrəti ilə yaşamışıq. Əziz Şuşa, gözün aydın olsun. Artıq məscidlərindən azan səsləri ucalır. Artıq məscidlərində bayram namazı qılınır. Qeydədəki Şuşa Şxaldan azad ediləndən sonra digər milli mədəni, dini abidələr kimi Yuxarı Göv hərağa məscidi də təmir edilir. Ayfer Nizaməddin qızı, İTƏB xəbər.